Medyada, sosial media subyektlərində, habelə ayrı-ayrı sosial şəbəkə profillərində ordu ilə bağlı əsassız bilgilərin yayılması və ictimai rəyin yanlış yönləndirilməsi təmayülləri media ekspertləri müvafiq dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə müzakirə olunub. Mətbuat Şurasının təşəbbüsü ilə reallaşan tədbirdə son günlər müzəffər silahlı qüvvələrimiz haqqında müəyyən yanlış fikirlərin ortaya atıldığı bildirilib. Vurğulanıb ki, belə hallara yol verilməsi ictimaiyyətə də təsirsiz ötüşmür. Ordunun nüfuzdan salınmasına xidmət edən bu tendensiyanın formalaşmasında bu və ya digər şəkildə media fəaliyyətini həyata keçirən, cəmiyyəti məlumatlandırma missiyasını daşıdığını bəyan edən şəxslər də iştirak edirlər. Tədbirdə söz azadlığından sui-istifadə hallarının yol verilməzliyi, ordu ilə bağlı materialların təqdimatına həssas yanaşmanın zəruriliyi vurğulanıb. Bildirilib ki, cəmiyyətin yanlış yönləndirilməsi təmayülləri jurnalist peşəkarlığına zidd olmaqla yanaşı hüquqi məsuliyyət də yaradır və bunu nəzərə alınması mütləqdir.